Oktyabr ayının 9-da Audiovizual Şura'nın online iclası keçirilib. Qafqaz Info xəbər saytının məlumatına görə iclasda Space televiziyasının efirində qanun pozuntusu üzrə fakt müzakirə olunub. Belə ki, Space televiziyasında oktyabrın 4-də efirə gedən Yaxşıya Doğru proqramında aparıcı İlan Mirzəyev hüquq mühafizə orqanları tərəfindən şübhəli şəxs qismində istintaqa cəlb edilmiş vətəndaş barədə cinayətkardır ifadəsini işlədib. Bununla da Azərbaycan Respublikası qanununun 14.1.14-cü məhkəmənin qərarı olmadan şəxsin təqsirli olması barədə məlumatın yayılması qaydası pozulub. Bundan sonra bir daha belə halın təkrarlanacağı təqdirdə Space televiziyasına inzibati qaydada sanksiya tətbiq ediləcəyi barədə ciddi xəbərdarlıq olunub.